Koronavirusa yoluxan Suriya diktatoru Bəşər Əsəd və həyat yoldaşı Əsma Əsəd xüsusi təyyarə ilə təcili Rusiyanın paytaxtı Moskvaya aparılıb. Bu haqda Suriyadakı Rus hərbi birləşmələrinin sözçüsü Aleksandr İvanov məlumat yayıb. Suriya prezidenti Bəşər Əsəd koronavirusa tutulmasının ardından müalicə üçün Moskvaya gəldi. Həkimlərimiz təcili müdaxilələr etdi. Bəşər Əsəd hələ də müalicə altındadır. Sağalmasını diləyirik, deyə İvanov bildirib. Qeyd edək ki, Bəşər Əsədin süni tənəffüs aparatına qoşulduğu qeyd olunur. Bir müddət öncə xərçəng xəstəliyinə tutulan Əsma Əsəd isə sağalmışdı.